Xanımlar, artıq axşam saatlarıdır. Yoldaşım işdən gəldi və 5 dənə belə balaca korobkada moruq alıb. Yəni bunların hərəsi 1 kilodur. İndi Nuray qızımla bunları təmizləyirik. Bu padnosda gördüyünüzü mən yığacağam bu padnosa. Bu vəziyyətdə qoyacağam buzluğa. Donandan sonra plastmas qaba yerləşdirib qoyacağam yenə buzluğa. Şirniyyatlar hazırlayanda lazım olur. Qalanını isə soyuq mürəbbə edəcəm yenə. Blenderlə əzəcəm. O pişir plastmas qaba qoyub qoysaq buzluğa, onda bir-birinə yapışırlar, sonra istifadə edəndə qopartmaq çətin olur, qırılırlar, əzilirlər. Və bu cür edəndə rahat olur, moruqların hər biri dəndən qalır. Rəvaşqa, salamlar səndə. Salamlar. Salam. Hər vaxtınız xeyirli olsun, uğurlu olsun, əziz izləyicilərimiz, gözəl bacılarım. Rəvan da sizə salam deyir, Nurayka da sizə salam deyir. Hə, qızım? Əziz izləyicilərimiz, hər biriniz bilirsiniz Türkiyədə baş verən yanğını. Doğrudan da hər birimizi çox sarsıtdı. Allah Türk bacı qardaşlarımızın yardımcısı olsun. Bu anlarda bütün sosial şəbəkələrdə bu xəbərlər yayımlanır. Doğrudan da insan baxanda insan ürəyi parçalanır. Çarəsiz insanlara, heyvanlara, təbiətə baxanda çox çətindir. Allah köməkləri olsun. İnşallah qısa zamanda qarşısı alınar. Əlimizdən gələn nədir? Dua etmək. Biz də dualarımızı əsirgəmək onlardan. Allah köməkləri olsun. Əgər bu bilərəkdən törədilibdirsə, onu edənlər həm bu dünyada, həm o dünyada cəzalarını alacaqlar. Allah heç vaxt zalimları cəzasız qoymaz. O insanların günahı nə idi? Heyvanların günahı nə idi? İnşallah, Allah köməkləri ola Türkiyəmizin, Türk qardaşlarımızın, bacılarımızın. İnsan düşünəndə dəhşətə gəlir doğrudan da. Dişinlə, dırnağınla, illərlə tikib düzəltdiyin evin məhv olur. Təsərrüfatı insanların məhv oldu. Bu necə təsadüf ola bilməz, axı bir neçə yerdə bir anda baş verib bu yanğın. Nə? Deyək, bizə ancaq dua etmək qalır. Çox çətindir danışmaqda, fikrimi çatdırmaqda çox çətinlik çəkirəm. Amma çox sarsıldıq doğrudan da bu xəbərə bizlər. Allah Türk xalqına, Türk bacı qardaşlarımıza yar və yardımcı olsun. Nə deyək, Allah köməkləri olsun. Duraq, işlərimizə başlayaq. İşlərim çoxdur. Küləkdən sonra hər yan bərbat vəziyyətdədir. Videomuz uzun alınmasın. Amma çox izləyicilərimiz yorumlarda da yazırlar ki, videonuzu biraz uzun etsəniz. İnan ki, əzizlərimiz çox çətindir uzun videonu hazırlamaq, onun montajı, hətta yüklənmə də çətin olur. Və Instagramma belə yazırlar. Çünki, hə, doğrudan bunu da qeyd edim ki, yorumlarım çoxu silinir. Bilmirəm, YouTube silir, nəyə görə silir, spamdadır kanalımız, başım çıxmır doğrudan da. Bəzi yorumlar bildirimdə qalır, yorum qisminə getmir. Onları mən oxuya bilirəm düzdə, amma cavablandıra bilmirəm, çünki yorumda yoxdur onlar. Amma bəzi yorumlar olur ki, heç ümumiyyətlə gəlmir.
Çünki bacım mənə yazdı, onu da mən bildim. Dedi, bacı, 3-4 dənə yorum yazdım, biri gedib, öbürləri yoxdur. Baxdım ki, heç bildirim qismində də yoxdur. Yəni, ümumiyyətlə gəlməyibdi. Yəni, əziz izləyicilərimiz, bilin ki, əgər sizin yorumunuzu cavablandırmıramsa, orada yoxsa, deməli, YouTube-un xətasıdır. Yəni, o mənə gəlib çatmayıbdı. Yəni, videomuzu da uzun etmək də oradan da çətindir, sonra onun montajıdır. Yəni, bu boyda evin işi, gücü, hər iş mənim boynumda da çox çətin olur, çatdıra bilmirəm. Nura qaqaşın başına qaldır. İnşallah Allah hər birimizə kömək olsun. Duraq işlərimizə başlayaq. İnşallah tezliklə də Türkiyədə bu yanğın tezliklə sönər. Allah köməyimiz olsun. İnsanlar insan kimi yaşasınlar. Allah bizi insan kimi yaradıbdır. Və insan olaraq həyatımız davam edək. İnsanları Allah heyvanlardan fərqli yaradıb, düşüncəli yaradıb. Nəyə görə pisliklər olunmalıdır? İnsan kimi yaşamaq olmazmı? İnşallah Allah hər kəsin ürəyinə insaf verər. Mürəbbədənsə bu cür soyuq çəkmə mürəbbə daha faydalıdır və daha dadlıdır. Sizlər də hazırlayın, sizlərə də nuş olsun. Və mən bugün yeməyə toyuq içalatından cızbız hazırlayacağım kartoşka ilə. Burada ciyərdir, pətənəkdir, ürəkdir üstündə. Bu ərisin axşam yeməyi üçün hazırlayıb çatdıracağım. İnşallah birlikdə hazırlayaraq çəkərəm. Sizlər də izləyərsiniz. Mən necə hazırlayıramsa. Xanımlar, artıq kartoşkasını da, soğanını da soymuşam. İçalatını da bir neçə dəfə suyunu dəyişmişəm. Belə suya qoyuram. Tərkibində olan qanını falan hamısını buraxır suya. Bir neçə dəfə suyunu dəyişirəm, tərtəmiz yuyuram. Hər zamanki kimi paltar yuyanım işləyir. Və düzdür, sizə çəkmədim. Evin pəncərələrini sildim. Və bu sonuncu pəncərəniz də qalıb. İndi bunun setkasını da həyətdədir, onu da yumuşam. Həyətdədir setkası. İndi bu pəncərəni də silim.
Xanımlar, artıq bu pəncərəmi də sildim. Bildiyiniz kimi Bakıda çox güclü küləklər oldu. Çox toz, torpaq oldu, hər yan bərbad oldu. Biraz təmizlədim, pəncərələri sildim. Nurayla köməkli evlər təmizlədik, toz soranadıq, sildik də çəkmədik. Uzun olmasın, çalışıram video yalnız mətbəxtə hazırladığım yeməkləri salım, çox uzun vlog alınmasın. İndi gedim bu pəncərənin də setkasını taxım. Və paltarım yuyuldu. Bir də palaskaniya qoyum.
Elini tutuyorum. Yine de şu anda.